Tüzel Hanım, hoş gördük. Hoş gördük Yalçın, hoş gördük. Yalçın sözünü günde bir 200 defa değilim. Gelmişim burada yine Yalçın. Yeni məhsuluna gəlmişsiniz bugünləri. Bəli, bu bizim yenidən məmnuniyyətlə danışım. Xeyriyyə aksiyalı məhsulumuzdur. Bunu alan hər bir kəs hurmala sarçıdır. Çox dadlı, inanılmaz da. Doğrudan sözü çox az istifadə edirəm. Yüksək keyfiyyətli hurmalar, meyvə qurularının açınqası və yüksək səviyyədəki o bir çıxa şokolatı var onun tərkibində. Və hurmala sarçını alan hər bir kəs autizmli uşağa dəstək etmiş olur. Çünki buradan gəlirlər, gedirməz autizmli ailələrə. Bu Tünzara Hanım'ın yeni biznesidir. Hələ biznes deyil. Hələ biznes deyil. Hələ bizim bu yeni pilot layihə deyək. Çünki biznes olması üçün o hələ çox işlər görünməlidir və böyük dövriyələr olmalıdır. Onda o zaman adı biznes olacaq, amma ona cəhd göstərirəm və ilkin addımlarımızı atırıq. İnşallah dediyin olsun, Yalçın. Tünzar Axın, bax, bir çox məşhurlarımız sosial şəbəkədə yazılan tənqidi rəylərdən şikayətlənirlər. Bəs Tünzar Axın, ona yazılan tənqidi rəylər necə rəyək sevirir? Profesionaldırsa, sağlamdırsa, içində təhqir yoxdursa, onun adına tənqidi rəy demək olar. Yox, içində qeyri-etik sözlər, tənqidi xarakterli sözlər olanda onun adı tənqid olunur, onun adı olur təhqir. Bəs necə reaksiya verirsiniz? Blok atırsınız, yoxsa silirsiniz? Belə deyək də, bayaqki dediyim qeyri-etik təhqirləri təbii ki, ancaq blok olur. Təşəkkür edirəm. Sağ olun.